amma sənsə də iş deyir burada, gedək indi. Hə, biz də yorulmuşuq elə. Bəlkə gedək san başındakı kafedən səyə. Ha, gedəm. Ay, burada mən işimi görürəm, siz görün, yeyim gəl, hələ acım olacaq. Hə, bilirik, bunun dərdindəyəm. Gedək, gedək, bunu verəlik. Ha, gedək, gedək, tamam. Hə, da, sistem işləyə, bəlkə gedək dənizə zada sim biləyə. Ha, nə isə, nə dənizə gedək PlayStation-a. PlayStation nədir? Ondan sonra gedək yeyib içəndən yaxşı. Ha, gedək də yeyib içəndən, gedək. Abi, yaxda siz axtarım, eşdim yeməyi, gedirsiniz. Ha? Ha, otur. Abi, bir dəqiqə gəlləm, qadaş verim. Ha, ha, bəlkə bu qatıra var, sən o tərəfdən git, mən bu tərəfdən. Görüşərik orda. Görüşərik, ha, o yüzden falan gider. Ha, bu nə paz adam idi, bu yaxşı qurdur, sən o maz gələmiş də. Maz gələmiş də, ha. Abi, mən bu evara yetdiz. Bak, ayy, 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 Görsə abi Elvini, özünün gəlb çıxmanı yaxdı, yedir. Qız saxta, nə gələcək? Allah, aşkım. Mən uşaqlarına oturacam, mən icazı verəsən. Ay, çox səbəl öpürəm, məhman. Harada sən? Mən niyə gözləməmsiniz? Nə gözləyəcəm, sən 6-da demişsin, saat 9-da yiyib qutarmışsın. Nə gözləyəcəm? Qız tapmışam, nəyə bizi axtarmırsan. Deyəm, qız tapmışam, bizi ötürmək lazım deyil. Ona deməliyiz, biz doktorla götürəcəm, gəlməyəcəm. Mən bizə rahatlamışam. Asa boy, o bizim üstün qabı olacaq, çay qoyacaq, yemək qoyacaq, mənimlə bir oturub süpürədə yemək qoyacaq. Ay, sən nə danışsana? Mən Şahane zəlf içirdi, başını qıttırmaq istəyirəm, dazırım istəyirəm, istəyirəm, yaydım, adam başa bir şey istəyirəm. Başım xərəkdir, sənə, başı türk deyilsə olmasan, hansı heyvanı oxşadır ruhsiyyət, başı keçsə təzə heyvan keçib eləyəri. Uşaqlar, sən zəmbu uşaqlar, hələ, dur, sən zəmbu, dur, sən zəmbu, dur, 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 dur. Bundan sonra, evet, acırı acırı, bundan sonra orta qaldı, havalandırma sistemi qoşub eləm, şalvarın, spazını yaq eləyir, şalvar. Eşitim ilman gəsəmə. Tabi o. Ha, gedəm. Şahım var, gəsə. Şahın nəsəncə, gedəşdə maqə eləyirsə. Şahın maqə.